Demək bu gün inşallah 40 hədis kitabından bir hədis oxuyacağıq inşallah. Əbizə rəziyallahu anhu-dan rəvayət olunan hədisdir. İmam Müslim Rəhiməhullah səhihində rəvayət etdiyi hədisdir. Demək an Əbi Zər rəziyallahu anhu an unasan min əshabi Rasulillahi sallallahu alayhi və sallam qalu lin-Nəbi sallallahu alayhi və sallam يا رسول الله، ذهب أهل الدثور بالأجور، يصلون كما نصلي، ويصومون كما نصوم، ويتصدقون بفضول أموالهم، قال: أوليس قد جعل الله لكم ما تصدقون به؟ إن بكل تسبيحة صدقة، وكل تكبيرة صدقة، وكل تحميدة صدقة، وكل وكل تهليلة صدقة، وأمر بالمعروف صدقة، ونهي عن منكر صدقة، وفي بضع أحدكم صدقة، قالوا يا رسول الله اياتي احدنا شهوته ويكون له فيها اجر قال ارايتم لو وضعها في حرام اكان عليه فزر فكذلك اذا وضعها في في الحلال كان له اجر رواه مسلم Əbidir rəziyallahu anhdan rivayet olunan hədisdə deyir ki Sahabələrdən bir dəstə sahabə Peyğəmbər sallallahu alayhi və sallamın yanına gələrək ona belə dedilər Ey Allahın rəsululu Mal dövlət sahibi zəngin sahabələr əgərlərdə bizdən çox çox irəlidə bizi ötüp geçtiler. Namaz kılırlar, nece ki biz namaz kılırız. Oruç tuturlar, nece biz oruç tuturuz. Ve bizden elave olarak mallarının en güzelini Allah yolunda sedege edirler. Peygamber sallallahu aleyhi ve sellem onlara cevabında böyle buyurdu. Siz elebilirsiniz mi ki Siz elebilirsiniz ki Allah sizin Sedege edeceğiniz şey hazırlamayıp Siz elebilirsiniz ki Allah sizin üçün Sedege vereceğiniz şey hazırlamayıp Hakikaten Her bir tesbih Sedegedir Her bir təhmid Sedegedir Her bir tekbir Sədaqətdir. Hər bir təhlil sədaqətdir. Yaxşılıqları əmr etmək sədaqətdir. Pisliklərdən çəkindirmək sədaqətdir. Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki: "Habelə sizlərdən biriniz öz halalı olan xanımına yaxınlıq etməsi onun üçün sədaqətdir." Sahabeler teaccüb edercesine soruşurlar ki Ey Allah'ın Resulü bizlerden birimiz öz halalı olan hayat yoluna, yollaşına yakınlaştığı zaman onda onun için ecir var. Peygamber sallallahu aleyhi ve sellem onların bu teaccüblü soruştuğu suala cevap olarak değil ki eğer değil o haram yoldan Haram olan qadına yaxınlaşarsa onda ona necə günah olmur? Cavabı elbetde ki olur. Və eləcə də sizlərdən biriniz öz halal xanımına yaxınlaşdığı zaman onda onun üçün əcir vardır. Hətta İmam Müslim öz səhihində nəvaiət etmişdir. Demək Peygamber sallallahu alayhi ve sellemin yanına gələn o bir dəstə səhabə səhabələrin kasıbları idi. Onlar Peygamber sallallahu alayhi ve sellemin yanına gəlib var dövlət sahibi zəngin səhabələrə bən gileylənərək onlara həsəd etmədilər. Və ya Allahutaala'nın qədərinə qarşı isyan da etmədilərdi. Sadəcə olaraq Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına gəlib ondan sədaqə edə bilməcəyiklərini və bunun əvəzində edə biləcəkləri başqa bir yolu onlara göstərməsini Allahın elçisindən istədilər. Və onların əmsi ki varlılar bizdən çox savab qazanır bu söz onların xeyirxah işlərə can atmasına və savab qazanmağa həris olmalarına təvalülət edirdi kasıb sahabelər varlı sahabelərə onların çoxlu-çoxlu savab qazandıqlarına görə sadəcə gipte edildiler. Buna da şeriatimiz icaze verir. Neceki ki Peygamber sallallahu aleyhi ve sellem'den rivayet olunan hadiste iki şahse gipte etmek olar diye Allah'ın Resulü sallallahu aleyhi ve sellem. Yani yakışı manada iki şahse hesed etmek olar. Bunlardan birincisi konuşusuna Elim verilip, Kur'an öğrenip, Kur'an'ı okuyor, ona emel edilir ve konuşsu değil ki, keşke ki olan bu elimle mende de olsaydı, ben de o emeli, ben de o elimden emel ederdim ve onu yaşayardım. Bu şekilde gipte edebilir insan. Bu birinci sınıf insan ki ona gipte edilmesi icazelidir. İkinci sınıf insan odur ki Səhadətli biri, zəngin biri, var dövlət sahibi biri, Allah yolunda malını xərc edən, Allah yolunda Allahın verdiyi o malı Allah yolunda sədaqə edir. Bu da insan düşünür ki, keşki onda olan maldan məndə də olsaydı, məndə Allah yolunda o qardaşımın sədaqə etdiyi kimi sədaqə edər, onun xərclədiyi kimi xərcləyərdi. Bu iki şəxsə kibtə etmək yaxşı mənada, həsrət etmək şəriət baxımından icazəlidir. Və sonra sahabelər o kəsib sahabelərin demələri ki, onlar bizim kimi namaz qılar, bizim kimi oruç tutur sözü dəlildir ki, namaz və oruç kimi bədənlə olan ibadətlərdə Varlı və kasıb arasında fərq yoxdur. Varlı və kasıb arasında bədənlə olunan ibadətlərdə fərq yoxdur. Hər ikisi eyni savabı qazana bilər. Əksinə, bəzi alimlər deyir ki, bədənlə olunan ibadətlərdə İbn Hüseynə rəhiməullah gətirir, var kasıbların ibadətdə kasiblər bədənlə olan ibadətdə zənginlərdən daha kamil şəkildə yerinə yetirir, daha doğru, daha dürüst şəkildə yerinə yetirir. Amma hər ikisində, hər ikisi bədənlə olan ibadətlərdə eynidir və hər ikisi də savabı, eyni savabı qazana bilərlər. Lakin varlıların öz mallarından sədaqə verməsi onları Sawab qazanmaq etibarı ilə kasıblardan üstün edir. Və bu da Allahın o varlı, var dövlət sahibi insanlara bəxş etdiyi lütfüdür. Və həncinin Peyğəmbər sallallahu alayhi və sallam səhabələrinə öyrətmək istəyir ki, sədaqə təkcə Mal dövlət xəzinəməyə xərclə aid deildir. Allah rızasını qazanmaq məqsədi ilə xərclənən mal sadəcə sədaqəyənin növlərindən bir növdür. Yoxsa ki, Allah rızasını qazanmaq üçün edilən hər bir yaxşı əməl sədaqə sayılır. Necə ki, Peyğəmbər sallallahu alayhi və sallam Bir hadis-i şerifinde buyurur ki: Her bir yaxşı əməl sədaqədir. Allahu əkber. 80. Hər bir yaxşı əməl sədaqədir. Ya başqa bir hadisdə Peyğəmbər sallallahu alayhi vəsəlləm buyurur ki: Sahabələrinə xitabən deyir ki: Hər bir müsəlman sədaqə verməlidir. Sahabələr soruşurlar ki: Ey Allahın Resulü, əgər bir kəsin sədaqə verməyə gücü çatmasa, onda necə? Peyğəmbər sallallahu alayhi və sallam buyurur: Onda öz əli ilə zəhməti ilə işləsin, qazansın, həm özü faydalanısın, həm də Allah yolunda sədaqə versin. Sahabələr soruşurlar ki: Ey Allahın Resulü, Eğer buna da gücü çatmırsa onda nece? Peygamber sallallahu aleyhi ve sellem buyurur. Onda ihtiyaç sahiplerine yardım etsin. Çaresiz insanlara kömeklik göstersin. Yani bu da sözle de olabilir bu ihtiyaç sahiplerinin ihtiyacını ödemek. Emelle de olabilir ve ilahir. Sahabelerden yani sahabeler soruşurlar. Ey Allah'ın Resulü Yaxşı buna da gücü çatmırsa... ...o insanın onda nece? Peygamber sallallahu aleyhi ve sellem buyurur... ...onda hayır işler görmeyi emretsin... ...veya... əmr emretsin. Sahabeler değiller ki... ...Ey Allah'ın Resulü... ...onda buna da gücü çatmırsa... ...bunu da edebilmirse onda nece? Peygamber sallallahu aleyhi ve sellem... ...buyurur ki... ...onda... ...pis olan işleri... ...pislikleri terk etsin... onda özü üçün sədaqə qazanır. Allahu akbar. Allahu akbar. Nə əzəmətlidir bizim İslam dinimiz. Nə əzəmətlidir bizim dinimiz. Vallahi İslam dinindən başqa heç bir dində belə rəhmət, belə şəfqət, belə hörmət yoxdur. Bu hədisdən aydın olur ki, möhtərəm müsəlmanlar, bu hədisdən aydın başa düşülür ki, hər bir yaxşı əməl sədaqə sayılır. Həqiqətən, uca Allah möminlərin savab qazanması üçün neçə neçə qapılar açmışdır. Demək bu əməlləri öz qulları üçün sədaqə ehsan edən Allahü azz ve celledir. Lə həmcinin hər bir təsbəhiyin, hər bir təkbirin, hər bir təhmidin, hər bir təhlilin sədaqə olduğu bildirilir bu hədisdə. Yəni hər bir təsbəh dedikdə subhanallah demək sədaqədir. tehmid didikte de, değildikte de, elhamdülillah demek sedegedir. Tekbir değildikte de, Allahu Ekber demek sedegedir. Tehlil değildikte de, La ilahe illallah demek sedegedir. Bakın Allahu Teala bizlere neçe neçe sedege etmek Sedege etmek kapısı açmıştır mühteen müsalmanlar Gelin bir özümüze bakak Özümüze qayıtaq. Yaxşı, birimizin malı, parası pulu yoktu diye edə bilmirəm diye özünə behane getirmesin Çünkü dinimiz bize Neçe neçe sedege kapısını açmıştır Bizleri den hansımız, o sedege kapılarını açıp o sedege kapılarından içeri girir ve o sedegeleri yerine getiririz. Hakikaten bu hadiste geçen o dört kelime ki var. Subhanallah, elhamdülillah, allahu ekber ve la ilahe illallah. Bu 4 əzəmətli, möhtəşəm kəlmələr, və lâ iləhə illallah. Bu 4 əzəmətli, möhtəşəm kəlmələr həqiqətən ən fəzilətli kəlmələr, ən fəzilətli zikirlər və sahibinə ən çox savab qazandıran kəlmələrdir. Allahu əkber. Gelin bu dört zikrin dinimizde sabit olan bazı feziletleriyle hamsıyla yok. Vaktimiz da yoktu. Bazı feziletleriyle tanış olak. Allah Resulü sallallahu aleyhi ve sellem bu dört kelime barisinde bir hadis-i şerifinde buyurur ki Allah için ən sevimli kəlmələr 4-dür. Subhanallah. Sən bu 4 kəlmənin hansız hansı ilə başlasam sənə zərər verməz. Bu kəlmələr Subhanallah, vəlhamdülillah, və lâ ilâha illallah, Allahu əkbər kəlmələridir. Və həmçinin Peyğəmbər sallallahu alayhi və sallam Başka bir hadisinde buyurur ki benim için Subhanallah Velhamdülillah Ve la ilahe illallah Vallahu akbar demek Dünya ve onun içindekilerden daha azizdir. Hemçinin Peygamber sallallahu aleyhi ve sellem Başka bir hadis-i şerifinde buyurur ki Ali radıyallahu anhu, Ali ibn Abi Talib'in bacısı, Ummu Hani radıyallahu anheden gelir ki, deyir, bir gün Allah'ın elçisi sallallahu aleyhi ve sellem beni ziyarete geldi. Ben dedim ey Allah'ın Resulü ben artık kocalmışam. Kocalık beni elden salmıştır. Mene ele bir emel öğret ki, mən oturduğum yerde ona emel edim ve sabab kazanım. Peygamber sallallahu aleyhi ve sellem ona buyurur ki, yüz defa Subhanallah demeyin, sana İsmail aleyhi sallamın neslinden yüz köle azad etmeyinden daha xeyirlidir. Yüz defa Elhamdülillah demeyin. Allah yolunda cihad edən mücahidlər üçün hazırlanan, yəhərlənən, yüyənlənən 100 atdan daha xeyirlidir. 100 dəfə Allahu ekber deməyin. Allah yolunda qurban kəsilən və Allahın endində qəbul olan 100 dəfədən daha xeyirlidir. Və 100 dəfə la ilaha illallah deməyin. Senin için yerle göy arasını sevablarla doldurar. Aleykümselam. Ve sonra Peygamber sallallahu aleyhi ve sellem hadisin şer, hadis şerifin arkasında değil ki, sonunda değil ki. Kim o gün bu zikri ettiği gün, bu zikirleri ettiği gün, ondan başka bu zikirleri eden istisna olmakla, o gün ondan başka hiç kim onun kadar sevap elde edebilmez. Ve hemçinin bu dört mühteşem, ezemetli, əcili səvabı əzəmətli olan dörd kəlmə barəsində, fəziləti barəsində Peyğəmbər sallallahu alayhi və sallamdan rəvayət olunan başqa səhih hədisdə Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki: Mən mərhəcda İbrahim alayhi salamla qarşılaşdım. O mənə dedi: Ey Məhəmməd sallallahu alayhi və sallam Ümmətinə məndən salam söylə. Və onlara bildir ki Cənnətin torpağı ətirli, suyu olduqca dadlı və əkini isə o torpaqda bitən əkini isə Subhanallah. Elhamdülillah. Allahu Akbar ve la ilahe illallah Kelmeleridir Allahu Akbar. Ve Hemçinin Peygamber sallallahu aleyhi ve sellem'den rivayet olman bu dört kelmeni kelme bahresinde, dört kelmenin fezileti bahresinde rivayet olman başka hadiste gelir ki Peygamber sallallahu aleyhi ve sellem böyle buyurur. Terazide en ağır gelen kelimeler necede güzeldir. Terazide en ağır gelen kelimeler necede güzeldir. Bu kelimeler Subhanallah, Elhamdülillah, ve la ilahe illallah, Allahu akbar kelimeleridir. Allahu ekber. Mühterem Müslümanlar, görün bu ezemetli kelimeler, bu ezemetli kelimelerin fazileti ne derecede, ezemetli fazileti ne derecede ucadır. Yaxşı, bizlerden hansı birimiz bu kelimeleri zikredir, bu kelimeleri hatırlayır, bu kelimeleri okuyuruk. Allah bizi islah etsin. Və sonra Peyğəmbər sallallahu alayhi vəsəlləm buyurur ki: Yaxşılıqları əmr etmək sədaqədir. Əgər sən Əmrləri yerinə yetirməkdə müqəssir olan birini görsən və ona Allahın əmrlərini başa doğru düzgün, hikmətlə, ədəblə başa salsan, ona öyrətsən, ona əmr etsən, onu gözəl şəkildə öyrədərək əmr etsən, bu sənin üçün sədaqətdir. Və həmçinin pisliklərdən çəkindirmək sədaqətdir. Əgər görsən bir müsəlman Allah haram Allah'ın haram buyurduklarını edir. Asilikler edir. Günahlar edir. Ona güzel hikmetle, edeble, elimle onu çekindirsen, ona gadağan etsen, ona doğru düzgün olanı başa salsan, o haramlardan çekindirsen, onda senin için sedege vardır. Ve sonra Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki sizlərdən birinizin öz halal xanımına yaxınlaşması onun üçün sədaqədir. Sahabələr təəccüb edərək Peyğəmbər sallallahu alayhi və sallamdan soruşdular: Ey Allah'ın Resulü bizlerden birimizin öz halal hanımına yakınlaşmasında ecir var. Peygamber sallallahu aleyhi ve sellem görün. Müellimlerin en şereflisi, müellimlerin en hayırlısı soruşan talebelerine en güzel şekilde ders geçen dersi anlatan müellimin talebesine öğretmek üslubunun güzelliğine bakın. Deyir ki, yakşı eğer bizlerden sizlerden biriniz şehvetini haram olan kadına sərf edərsə, onda ona günah sayılar, günah yazılar. Cevabı nedir? Elbette ki yazılar. Baxın, səhabələrə nə gözəl şəkildə dərs keçir, nə gözəl şəkildə izah edir. Bu da müəllimin tələbələrinə dərs keçməsinin üslubunun gözəlliyi, üslubunun doğruluğu, üslubunun şirinliyi vardır ki, tələbələrinin başqa cür Yani bunu anlamalarında hiçbir çetinlik çekmirdi. Peygamber sallallahu aleyhi ve sellemi o derecede güzel anlıyırdılar. Bu hadisten o çıkır ki mühterem Müslümanlar. insan bilmediği şeyi gerek bilenlerden soruşsun. Sahabeler bilmediğilerini, Allah'ın elçisi sallallahu aleyhi ve sellem'den güzel şekilde soruştular. Hadisten çıkan başka faydalardan da biri odur ki sahabelerin peygamber sallallahu aleyhi ve sellem'den soruşmadıklarını soruşmak bid'et sayılır. Mesela Allah-u Teala Kur'an-ı Kerim'de neçe neçe yerde Rahman erşe istiva etti, erşe ucaldı diye bizlere hitap edilir. Sahabeler Peygamber sallallahu aleyhi ve sellem'den soruşmadılar ki ey Allah'ın Resulü Allah Rahman olan Allah erşe nece istiva etti. soruşmadılar Bugün bizlerin bunu soruşmamız bid'ət sayılır. Çünki İmam Malik Rəhiməhullah'tan soruş bu soruşulduqda İmam Malik Rəhiməhullah cavabında buyurmuşdur ki El istiva ma'lum. Vel keyf mejhul. Və imanü bih vacib. وَالسُؤَالُ عَنْهُ بِدَعَ İstiva malumdur. Onun keyfi, keyfiyeti, neceliği mechuldur. Ona iman etmek vacibdir. Onun hakkında sual vermek bidettir. Allahu Ekber. Bu hadis bize öyledir ki Peygamber sallallahu aleyhi ve sellem'nin Sahabələrin o gündə soruşmadıqlarını bu gün bizlərimizin bizlərdən kiminsə soruşması bidəətdir. Hər bir bidəətdə zəlalətdir. Hər bir bidəətdə oddadır. Allahutaala bizləri eşidib faydalanan qullarından üçün Allahutaala bizi özünün səbəb razıq aldığı qullarından etsin. Allahutaala bizi Peygamber sallallahu aleyhi ve sellemin sünnəsinə, az onun Raşidü xəlifələrinin sünnəsinə, az dişlərimizlə sarılanlardan etsin. Allahutaala bizi hər bir sözümüzdə və əməlimizdə ihlasdan və sahabelərin sələflərin yolundan ayırmasın Peygamber sallallahu aleyhi ve sellemin sünnəsindən və sələf, sələf sələf-i salihinin yolu üzərindən bizləri bir göz qırpımlığımda belə ayırmasın. Həqiqətən Allah bizləri eşidəndir, bizləri biləndir, bizlərin halımızdan xəbərdar olandır. Allahu Taala bizi özünün sevib və razı qaldığı qullarından etsin. Vallahu Taala a'la ələ və a'lem. V sallallahu ala nabiyna və sallam.